Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 76-cı sesiyası çərçivəsində BMT-nin baş katibi Antonio Guterres ilə görüşüb. Görüş zamanı tərəflər regiondakı son vəziyyəti müzakirə ediblər. Nazir Ceyhun Bayramov BMT Baş Katibinə Ermənistan və Azərbaycan arasında münasibətlərin beynəlxalq hüquq prinsiplərinə ciddi riayət edilməsi əsasında normallaşdırılması imkanlarının yarandığı, habelə işğaldan azad edilmiş ərazilərdəki vəziyyət, Ermənistanın törətdiyi geniş miqyaslı dağıntılar, mina təhlükəsi barədə məlumat verib. Nazir həmçinin Ermənistanın hələ 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən 4000-ə yaxın azərbaycanlı barədə bu günə dək hər hansı məlumat verməkdən imtina etdiyini qeyd edib və bunun qəbul edilməz olduğunu vurğulayıb. Antonio Guterres, Ermənistan-Azərbaycan münaqişəsinin humanitar fəsadlarının aradan qaldırılması və regionda davamlı sülh və təhlükəsizliyin təmin olunmasının vacibliyini vurğulayıb. Həmçinin Azərbaycan Prezidentinin qoşulmama hərəkatının sədri qismində COVID-19 pandemiyasına qarşı irəli sürdüyü qlobal əhəmiyyətli təşəbbüsləri yüksək qiymətləndirdiyini qeyd edib. Baş katib dayanıqlı inkişaf məqsədlərinin icrası sayəsində Azərbaycanda milli səviyyədə görülən işləri də təqdir edərək BMT-nin bu istiqamətdə Azərbaycanla əməkdaşlığın daha da dərinləşdirilməsində marağını ifadə edib.